sizleri tanış etməyin vaxtıdır. Başlayaq qonaq komanda Sumqayıtdan. 11 Mübariz Hüseynzadə, komandanın kapitanı. 15 Sədrəddin Hüseynzadə. Və hakimin səslənir, oyun başladı. Uğurlar Ağqaralar. Nicat, Nicat metrəsi dəqiq alındı. Turalaq verdiyib. Qapı doğru zərbə və top qapının yanından keçdi. Sənan Ağayev. Bəndi rejissorlarımız həmin episodun təkrarını nümayiş etdirir. 4 xalı var. Bu arada komandamızın təhlükəli həmləsi Cavanşir. Cavanşir irəliyir. Cavanşir zərbə indirmək olar. Qapıya doğru zərbə. Lakin rəqib son anda topun qapıya getməsinə imkan vermədi. Komandamızın növbəti həmləsi Ağadadaş Salyanski istiqamətinə ötürmə dəqiq olmadı. Və indi müdafiədə səhvə yol verir Sumqayıt müdafiəsi. Lakin Ağadadaş Salyanski. Ağadadaş qapıya doğru zərbə. Xəyal Fərzullayev. Oyunun 22-ci dəqiqəsində Ağadadaş Salyanskinin zərbəsini Xəyal Fərzullayev zərərsizləşdirir. Ağadadaş Salyanski, Ağadadaşın ötürməsi yaxşı alındı. Qapı istiqamətinə ötürmə, zərbə və gol! Cavanşir Şahbaslı aktiv oyun nümayiş etdirirdi. Canfəşanlıq edirdi. Nəhayət ki, onun bu fəallığı öz bəhrəsini verir. Elcan, zərbə indirmək olar. Elcan ötürməsi dəqiq olmadı. Ön xəttə qarşılayır komandamız rəqibini. Qapı doğru zərbə. Episodun təkrarını izləyirik. Bəli. Xəyal. Və indi Cavanşir irəliyir. Cavanşir qapçı ilə üzə qalıb. Cavanşir. Lakin zərbəsindən sonra rəqibin müdafiədə buraxdığı kobud səhvdən maksimum yararlanmağa çalışdı. Lakin son anda sürüşmə fəndi ilə irəliyə doğru ötürməsi. Bahadur ötürmə. Lakin Xəyal Fərzullayev dərhal. Və indi rəqibin səhvi. Elcan qapıya doğru zərbə. Elcanın zərbəsi. Elcanın ifasında episodun təkrarını izləyirik. Elcan Əbilov rəqibin kobud səhvindən sonra topu ələ keçirdi. Müdafiəyə gəlir, komanda yoldaşlarına kömək olur. Hansı futbolçuları əvəzləyiblər? Beləliklə ikinci yarı başladı. 30-cu dəqiqədə hesabı açmışdı. Ağadadaşın qapı istiqamətinə ötürməsi isə qapıya doğru zərbə. Lakin Xəyal Fərzullayev ötürməsi dəqiq olmadı. Cavanşirin ikinci qola yaxın olduğu episodun təkrarını rejissorlarımız. Qarşında bir rəqibi var. Bahadur ötürməsi dəqiq olmadı. Buna baxmaraq top keçdi. Bəli, top komandamızın futbolçusuna qapıya doğru zərbə. Lakin Xəyal Fərzullayev Aşkin Abəzərov yanındakı rəqibini qabaqlayaraq sol ayaqla qapıya zərbə indirdi. Ötürmə. Qapı önünə. Zərbə və top qapının yanından keçdi. Hədəfdən yayındı. Elcan Əbilovun ötürməsi gözəl alınmışdı. Təəssüf ki, Babayevin Aşkın Abazarov və indi Ağadadaş zərbə top qapının yanından keçdi. Cavanşir Şahbaslı hakimə etiraz edir. Nəyə görə penalti vermədin deyə bəli. Burada penalti var idi, lakin hakim üstünlük işarəsini bildirir. Avantaja buraxdı Ağadadaşın qapı istiqamətinə. Ötürmə və gol! Bəli, bu da ikinci gol oyunun 73-cü dəqiqəsində. Epizodun təkrarı. Bəli, gözəl baş zərbəsi ilə Fariz Aşkın Abazarov istiqamətinə. Daha bir zərbə və növbəti həmləsi komandamızın qapı istiqamətinə ötürmə zərbə. Dəqiq olmadı. Ağadadaş Salyanski ilk hissədə də əlindən gələn elə qapı ilə növbəti ötürmə zərbə. Oy, oy, oy. Çərçivəyə düşə bilmədi. Bu da həmin episodun təkrarı. Təəssüf, bəli. Əslində qapıya yönəldə bilsəydi. Dünyamalı ötürməsi dəqiq alındı. Zərbəyə imkan vermək olmaz. İmkan vermək olmaz zərbə. Və bu episodda epizodun təkrarına baxaq. Bəli, yenə Fariz. Daha bir zərbə və Rəvvan Kazımovdan möhtəşəm bir seyf. Bravo Kazımov, epizodun təkrarını izləyirik. Rüstəm Hümbətovun zərbəsini görün necə çıxarır. Sumqayıtın əmləsi davam edir, lakin təəssüf ki
Qoldan bir neçə saniyə əvvəl gözəl save ilə yadda qalmışdı, lakin bu zərbəni zərərsizləşdirə bilmədi. Təəssüf ki, və bu da son. Bu da son komandamız.